Saatlı rayon bir Cəlal və Sultanabad kəndlərindən keçən Gümüş adlı kanalda su olmaması səbəbiylə sözü gedən kəndlərdə yaşayan vətəndaşlar etirazlarını bildirirlər. Onların sözlərinə görə kanalda su olmadığı üçün əkin sahələri quruyur, malqaraları susuz qalır. Deyirlər ki, onlara 29 aprel tarixində səhər saatlarında saatlıya 6,6 kub metr həcmində su verildiyi bildirilsə də, hələ də kanal susuzdur. Təfərrüatlar video reportajda. Kəndin içərisində keçən Gümüş deyilən kanaldır. Hələ də susuzdur. Bizə amma rayona məlumat verilib ki, ayın 29-u səhər saatlıya 6,6 kub su verilib. Amma gördüyünüz kimi kənd sakinlərinin özündə etiraz var. Etirazını da biləndisinə dillərinə işlə bilərsiniz. Bu dəqiqə əkin dövrüdür. Bir kəndin hissəsi pambıq əkib, bir hissəsi taxıla su vurmalıdır. Heç nə eləmir, kəndin dolanışığı acı durumdadır. Xahiş edirəm, bu işə bizlə yaxından köməklik edəsiniz. Üzümüzü tutub buradan dövlətimizin başçısı Cənab İlham Əliyevə və Saatıran İcra Hakimiyyətinin başçısı Elin Barova müraciət edir ki, bu məsələdə Saatıran, Sultanabad və Mirzəli kəndinin sakinlərinə yaxından köməklik edəsiniz. Gördüyünüz hal budur, faktiki budur, bu da su yoxdur. Yeraltı suların hamısı quruyub. Orada Elşad, Həşimov Elşad orada göstərdi ki, taxılları sulaya bilmir. Taxıllar yandı getdi, taxıl qutarıb, taxıl söhbəti yoxdur. Taxıl var, taxıl sularla, taxıllar hamısı qajlandı. İndi qalıb camat içməyə yeraltı suyun, bu kanal gəlməsə yerin altında su da olmur. Camat o malın heyvanını suvarmağa yeraltı sular da quruyub, qutarıb. Nəinki kanalda suyun o, heç olmasa ayda bir dəfə mal su versinlər ki, bu kanal yeraltı sulara su paylansın ki, camat həyatından kasalkı ilə su çıxasın, malın heyvanını suvarsın.